Oğul, oğul bağırır, bir bağırır oğul, bir yakındır. Ne dayı, ne diye? Ne ölmekten ölüm sen, ne kalmaktan kalmış sen, ne de, indi ne de, ne de? Tuğ sen kim evladın üstüne? Vəsiyyət edəcəm, yaxındır, ama yaxındır. Vəsiyyət? Vəcək o da ağladır. Gəldim, elə küzcüyünü də gətirdim, qarşısında gətirdim, hər şey hazırlıqlı olsun deyə. Oğul, sənə bir vəsiyyətim var. Bu kutunu görürsən. Hə, dədə. Bu kutunun içində, bu kutunun içində. Hə, dədə, hə, hə. Bu kutunun içində. Dədə, dədə. Hə. Abala, söyle ki, o kutunun içindekilerin hamısını eləyəcəksən. Söz verirəm, tata, söz verirəm. Bala, o kutunun içindeki, o ki... Adam benim babam, sekiz köşe kasketiyle, omuzunda sekosuyla, ey. Bu adam benim babam, sekiz köşe kasketiyle, omuzunda... Buna da Kapital Bank 1300 manat, Unibank 950 manat, Albalkart 300 manat, Qonşu Rafiq 350 manat, Magazi 380 manat. Da da! Boşalmağa vaxt lazım, başım çıxır, mən nətər doldurum? Qardaş, bir dinək olan səni. Buyur. Qardaş, təkər boşalıb, mənim də başım çıxır, bu nətər doldura bilərim? Eləmi, gəl bura, gəl bura. Gir bura, gir bura. Bu deşiyi görsən, bu qoş getirdi nədir bu? Hə. Oradan sürəsən, təkər dolacaq. Yaxşı. Ağır burda, ay qardaş. Ay qaqa. Ay qaqa, sən bağırsan burda. Heç, təkər doldururam. Sən başın qalçıdır, belə təkər doldururlar, xəstəsən sən. Bənə tər doldururlar, bəh qaqaş gedici kuruş gedin, üfürsən təkər doldur. Elə təkərim doldurlar, bu aynalar açıqda, sən burdan üfürsən, burdan da hava çölə çıxır. Elə olmaz. Salam abi baba, heç nə tut yiyirəm. Əz köpək oğlu, düşəcək işim var səndən. Yaxşı abi baba, gözlə düşürəm. Ay cavanlıq, ay cavanlıq. Ay baba, eşitirəm. Ay sən qədən, papruzun var mı? Baban gəl bir dənə papruz ver. Ay baba, sən məni sigara istəmək üçün ağaçdan düşürdün. Hə qədərəm, hə hə. Ay baba, onda bir dənə zəhmət olmasa ağaca çıx, gəl bura. Hə köpə alı, mən qoca adamam, nətə çıxma ora. Ay gəl kömək edəcəm, gəl, gəl. Bax, ay baba, qal, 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 biraz. Hə, baba, gördün mü nə tər çıxdın? İndi sən nə istəyirdin? Heç də, deyirdim babaqa bir dənə xafruz deyir. Ay baba, mən sigaretim yoxdur, mən sigaret çəkmirəm. Köpəyə Allah, yoxdur deyirdin sən, bunu aşağıda deyirdin, nə? Babanı çıxarsan ağacın başına. Ay baba, bəs sən sigaret istəyəndə niyə aşağıda istəmirdin ki, məni bir də ağaçdan aşağı düşürtdün? Sənin zatına rəhlət, məni doğru istəksən, sən qədək. Ay axsaqqa, bak qoca kişisən, niyə oturum sən evdə? Sən ağaca çıxan bak. Cüc. Hələ şəkərli sən, pulları çıxar, tez elə. Qardaş, valla pullarım zatı yox. Qız, qızılları çıxar, əsədə bir elədir. Qızıl deyilə, bunlar quşteriyadır. Hə, eləmi, əsədə dincirləmə. Adımlar çıxarır, tez elə. Adım qız xanımdır. Nə, qız xanım?
Ma rəhməti qaynanam adı qız xanımı. Sən keç qırağa, qırağa dur. Get dələ qırağa dur, dələ. Sən dedin qaç buradan. Sən adın nədə? Şey, mənim adım Fazildir, amma kənddə hamıma qız xanım deyir. Nəsə, axırda nənəm mağa qatdı deyir ki, mən o vaxtı qoyunun əri ağlayanda, axsayanda, o yaxıdan qoyduğum qoyunun ərini səhər durduğum şey işləyə yoxdur. Başa düşmədin? Yox. Qulağını az, diqqətlə qulaq asma. Deməli, getmişdim futbol oynamada. Yıxıldım, əğrimi əzdim. Qayıtdım evə. Nənəm dedi, əğrimi nə oldu? Dedim, ay nənə, heç nə yıxılmışam, əğrim şişibdir. Dedi, narahat olmayıb, bir dəqiqə əğrini bir dənə yaxıb qoyacağım. Sabah heç nə qalmayacaq. Qayıtdım ki, ay nənə, bunu haradasa elifsən? Deyir, qabaq, qoyunların əğri əziləndə, axsiyanda. Bundan eləyirdim, səhərdə bir şey qalmadı. Yenə başa düşmədin? Yox. Ay, sən lan lum adamsın, hə? Diqqətlə qulaq asma, diqqətlə. Nənəm qaydıq madə nədirsə yaxşıdır. Qoyunun əyəri elə axsayanda, o yaxıdan vurdum, səhər durdum ki, heç nəyə qalmayıb. Yəni, arvat məni qoyun yerinə qoydu, qoyun. Başa düşdün? Bak görsən mi, başa düşdün axı ki. Yox, yenə başa düşmədik. Başa düşmədin, sən niyə gülürsən bə? Ay, sən dediyinə gülmürəm, öz eşkəliyimə gülürəm ki, başa düşmürəm. Mom deyəcəm sən. Salam qardaş. Salam qardaş. Qardaş, 3 gündür acından ölürəm. İmkanın varsa mənə bir məhdud et, hə? Yekə! Ay, bəlkə sosial eksperiment çəkinlər. Buna pul verir, o saxırda qaytaracaqsın, hə? Hə, qadanam, problem yoxdur, hə? Ağaç döndür. Gel, hə, qadanam. Qadanam, ola, qadanam, ola. Ola, qəqə, 50 manat, ola. Gəşkərlər, ey, gedir, əhsədi şeyi yiyin. Qardaş, alın bu saadı, satarsan, alın bu saadı götür, alın bu telefonu da, sat bir ay şeylə nə qadana, mən geç kef elə, yeri. Çox sağ ol, dada, çox sağ ol. Vay, bütün şəhərimənlə danışacaq, yə. Prosti kamerən görəm mən, yə, yəqin buralardan dən gələcək, yəni, qoq, yəni, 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 Qaqa, salam qadanım, ola bir şey sorsun sənə. Salam, buyur. Ay qaqa, burada sosial eksperiment çəkənlər görmüyüksə. Hə, yox, ey sənin qadanım, mən 2 saatində adam gözləyirəm. Heç bir çəkiliş kamerası görmədim. Nə başlar, hə? Telefon, pul, saat, gedirəmsin. Ay baba, o sənin nəvən də ölmü? Bəy, miriş, əvrədə görəm şəfə olar. Ay baba. Haradan gəlsən başına dönüm, qədəm. Məktəbdən gəlirəm, evə gedirəm. Ay, baban qoysun, bu nədir, ay, gözünə nə olub, ay, uuuuy. Heç nə, ay baba, məktəbdə şahvar onunla dalaşdım. Heç nə olmaz, qədəm qanım. Sabah sən qədər 2 dənə tamat çörək verirsən, birini özün yiyərsən, birini o dalaşdığı uşağa verərsən. Barışın, yaxşı mı qədəm qanım? Gədə bax, git qadına, yaxşı, baba. Ay, uşaqlıq, uşaqlıq. Olan işdə, ay baba, hamımız dalaşa-dalaşa böyümüşdə, nə? Ay baba, nəvən gələr, dəstən gəlir. Buy, qada qalım, gəldim, gəliyorum buraya, gəl. Buy, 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 sənin qomşu gözünə nə oldu, hə? Heç nə, ay baba, dalaşdığım uşaq sabaha mənlə qalpa sözürək istədi. O da ay adından çıxmasın deyə gözümə belə şəhərə qoydu. Bir köpəy oğlu, sabah gəyib onun başına oynasacaq. Sabah gəsəm onu tanıyacaqsan mı sən? Hə baba, narahat olma, tanıyacaqsan. Qulağı cibimdədir. Nə? Müzik
Salam qadanam, nə tərsiz? Çox sağ ol qadanam, yaxşıyam. Gələr bir evə. Çox sağ ol, yaxşıdır. Aptekəyə boş qoymuşam, yəsiz qoymuşam, indi getməliyəm tez. Hə, heç nə, buyur eşitirəm qadanam. Yadına gəlib, bəyək gəldin, aptekdə məndən qarnağı dərman aldın, ey. Hə, yadıma gəlir. Mən də fikirli olmuşam, onun əvəzinə sağ zəhər vermişəm. Nə zəhər? Hə, zəhər vermişəm, özdə ən qüvvəlisini vermişəm. Bəli, nətər olacaq, içmişəm mən o dərmanı. Heç nə, nətər olacaq, verdiyim o zəhər, qarnağısı dərmandan 5 manat bahadır, 5 manatım ve çıxıb gedim. Gedin görüm borcumu ala bilərəm mən. Qarlı lilədə o dəstə dəstə gül ilədə o. Ha gələ, bura gedirəm. Oğlum, bax qonşu mənə axtar. Biraz ona borcum var. Gəlib eləsən qalım mən. Deyə atım Bakıya işləməyə gedir. Gəlsin bir də işləsin pul qazasın, gəl borcum verəcəksən. Bay yadına çıxmasın, ha gəlib eləsə deyə atam Bakıda işləyib gətirib pul verəcək. Yaxşı elə deyərəm. Vay şəhərdə. Dədən hənə? Bəmi, dədən Bakıdadır. Qəhvür nə qədər? Nə başə? O mənə borcu var. Dədən Bakıya işləməyə gedib, gələndə pulunu verəcək. Hə, dədən mənə borcu var. Vermir, mən də çıxıb yoxaqayım. Həmi qalayam, gələndə pulunu verəcək, həmi gələndə pulunu verəcək. Həmi gələndə pulunu verəcək. Gələndə pulunu verəcək. Hə, düdük. Allahına şükür elə ki, mən Bakıdayam. Yoxsa sana görsənlər mi televizyon baxıra bax, nətər olur. Allah mübarək eləsin, ne işləyib gələn həftə toyundur. Hə, sağ ol qadanam, dəvətnamə yollamışam da sağ. Hə, bilirəm. Amma gəsə evlənməmişdən qabaq, bir evlilik dərsi keçin lan ha. Buyur. Sən bilirsən ki, mən 5 ildə evliyəm lan. İlk gündən özünü səhv görsənsən. İkinci gündən sol yumruğunu vursan, deyəsən bu evdə kişi bir dənə mənəm, mən sözüm keçməlidir. Hə, sən elə eləyirsən? Bələ də, mən işdən gəlirəm. Qapıya çatan, əlimi zoroka vururam, əlimi çəkən kimi qapı üzümə açılır. Hə. Sonra əhqaflarımın iti açılır, əhqafları çıxır əyəm. Öz-özünə? Yox, arva çıxardı. Otururam sonra kresloda, gözlərimi belə eləyirəm, arva dişini başa düşür dəmə, nəqadir su əyəm dibinə gəlir. Başlayır əhqaflarımı yumağa. Sonra süfrə qurulur. Sən də kömək eləyirsən? Yox, arva da özü eləyir. Nəysə, yeməyimi yiyib tutarandan sonra eləyək kimi arva dişini başa düşür, nəqadir biz istərkən çay gətirir manqa. Aha. Sən mən başa düşsən da, eləmi? Həy, başa düşdüm, başa düşdüm. Sonra? Çayımı tıq tutarandan sonra, sonra bir yekəlləyən isti su qabağıma gəlir. Qaqa, hər şeyə başa düşdüm da, bax. Əhqamını çıxartdı, yeməyini verdi, çayını verdi. Bəy yaxşı, o bir yekəlləyən var, isti su. O nədir? Sən qadanam, bax, mən bu andıra qalmış əlim çox həssasdır. Soyuq suda qabqaş qıyamıram, çat-çat olur əlim.